Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala adaihim ecma'in minel an ila liqa-i yevmiddin nehmeduhu ve nesta'inuh. Nihayet Hazret 29. hutbenin ahir hissesinde, ahir bəxşinde buyurur ki, sizin bu işleriniz təqribən belə çıxır ki, tam şəkildə bu qovmudan, bu dəstədən Hazret məyus olur və bunların hərəkətlərindən narahat olur və bunlardan həqiqətdə bu yolda istifadə olması və bir məqsədə, bir məqama gedib çıxası bir işlər, əlamətlər görünmür və buyurur ki, əvə əsbəxtu və Allahi la usaddiqü qovləkum. Mən daha and olsun Allaha ki, gəldim bu yerə çatdım, bu yerə yetişdim ki, sizin heç bir sözünüzə nədir? Təsdiq eləmirəm və heç bir sözünüzü mən nədir, etimadım, arxayınçılığım yoxdur. Yəni, bu işlər ki, insanla hər bir məqamda, hər bir sahədə, hər bir sinifə aid olan insanla onun sinifinə tutduğu məqama və tutduğu mövqeyə getdiyi sinifə dərsə aid səhvlər, nöqsanlar baş verə bilər. Ki, bir çərçivədə bir həddidə, bir məhdudədə səhv və nöqsan baş verə bilər. Ondan artıq insandan görünən görüntülər ki, normaldır, qeyri-adidir və bu görünməməlidir. O görsən, bu bir tərəfi, qarşı tərəfi ya ondan təmənnadı olan, necə deyərlər, onun başın üstündə dayanan, ondan nələrsə gözləyən insanı həddini artıq nəyir, məyus edir. O şəxslər ki, əleyhissalamın ətrafında var idi, çox yollar keçmişlər, çox işlər görmüşlər, çox mərhələlər keçmişlər, çətinliklər görmüşlər, İslamda hətta bəzilərinin artıq zəhmətləri var idi. Onlardan yorğunluq, məsələn, fərz eləyək, görünmək, yorğun görünmək, qışı bəhanə eləyib, soyğu bəhanə eləyib, cihada gəlməmək, istini bəhanə eləyib, cihada gəlməmək, müxtəlif bəhanələrlə haqqın müdafiəsindən uzaqlaşmaq və müxtəlif izahlarla saxta dəlillər gətirməklə öz işlərinə bəraət qazandırmaq və bunların, bu işlərin hamısından görkəsi bu idi ki, bunlar daha özlərin vəzifəsini bitmiş hesab edirdilər, bir məqama çatmış hesab edirdilər özlərin və yorulmuş hesab edirdilər. Güya da bunlar elə İslamda haqq yolunda nə qədər lazım idi, öz xidmətlərini elədilər və bundan sonra bunlar elə yeyib içib gəzməlidirlər, istirahat eləməlidirlər. Və bu düşüncələr bu insanlardan baş verirdi, bu insanlarda belə bir forma düşüncələr var idi ki, bunlardan bu düşüncənin baş verməsi, bunların bu cürə düşünməsi Həzrət buyurur ki, məni çox məyus elədi. Yəni, əvvəldə dediyimiz kimi ki, bu dəstə insandan, bu mərhələdə olan insandan, Həzrəti Əli Əleyhissalamın ətrafında, onun imamətinin altında addımlayan, irəlləyən, yaşayan bir insandan və insanlardan gəlib bu cürə hərəkətlərin, bu cürə işlərin baş verməsi doğrudan da özü çox təəssüflü bir məsələ idi ki, o da Həzrət buyurur ki, Əsbəhtu və Allahi la usaddiqü qovləkum. Mən and olsun Allaha bu yerə yetişdim ki, daha sizin heç bir sözünüzə inanmıram və heç bir sözü təsdiq eləməyəcəm və sizə arxayın olub mən heç bir əmələ işə iqdam eləməyəcəm. Və la ətməu fi nəsrikum. Hətta mənim sizin köməyinizdə də daha tamahım yoxdur, təmənnam yoxdur. İstəmirəm siz mənə kömək eləyəsiniz, çünki siz o köməyi mənə eləməyəcəksiniz və mən də sizin köməyinizdə arxayın olub nəyinsə üstündə plan qura bilmərəm. Mən elə sizsiz nəyə özüm tək və bir dəstə ilə qadirəm, ancaq onu eləyə bilərəm. Və sizə arxan olum, nəsə bir sizin sayğıza uyğun bir işə iqdam eləyim, o olmaz. Və la uidu əduvvəbikum. Və nə də mən
sizin vasitəsilə düşmənlərimi təhdid eləyə bilmərəm. Düşmənlərimi qorxuda bilmərəm. Sizi düşmənlərimin gözünə çəkə bilmərəm ki mənim başımda bir belə qoşun var, məsələn 50 min qoşun var. Siz bu 50 miniz kəl ədəmdir, yox kimisiniz. Sizdən daha ümid kəsilir. Necə ki bəzi ibarətlərində Əleyhisselam buyurur ki, day, bu çeşmə, bu suyun, bu bulağın çeşməsi quruyub. Da bundan su gəlmək intizarında kim olsa susuz qalacaq. Siz eyni ona bənziyirsiniz. Mabalikum, xəstəliyiniz nədir? Madəvaikum, dərmanınızı harada axtarırsınız? Matibbekum, həkiminiz nədir sizin? Kimdir? Xəstəliyiniz də bilinmir. Dərmanınız da bilinmir, həkiminiz də bilinmir. Siz əvvələn gərək bir düzgün həkim seçəsiniz, sonra həkim sizin xəstəliyinizi müəyyən edir, ondan sonra da dərmanınızı yazar ki, bunların heç biri bilinmir və siz də bunların heç birinin elə bil bilinməsindən ötürü heç sinədə çalışmırsınız. Əl-qomu rizalun əmsalikum. Sizinlə üzbəüz deyənən bu Şamın dəstəsi ki, var gəlib sizin evlərinizi qarət eləyib, sizin namusunuza ləkə gətirib, sizin arvadların qulağını yartıb, cırıb, sırğasını çıxardıb və bu işləri görüb və maviyyənin tərəfini. Onlar da sizin kimi bir insanlardır, qovmudurlar. Onlar da adamdırlar. Amma onlar görün batırın arxasında necə diyanıblar, maviyyəni necə müdafiə edirlər. Amma sizin müdafiəsinizə baxın. Əqovlən bir qeyri elmin, siz elə bilirsiniz ki, cəhalətlə nəyəsə müvəffəq ola biləcəksiniz. Biri sizə gəlir bir dənə söz deyir. Cəhalət, zülmət, onu qəbul edirsiniz, amma mənim bu cürə hikmətli sözümü və bu cürə nurlu, işıqlı sözümü göstərdiyim yolu qəbul eləmirsiniz. Əqovlən bir qeyri elmin sizi bu cəhalət aparıb bir yerə çıxardacaq və qəflətən min qeyri vərəyin təqvasız olan qəflət yoxsa sizin dərdinizə əlac eləyəcək. Bu ki qəflətdə söz, bu ki sönmüsüz, bu ki vərə və təqvaz sizi yaxşıdan pisi ayıran qüvvə özdə qalmayıb sizdə, yoxsa bundan gedib harasa çıxmaq istəyirsiniz və təməən fi qeyri həqqin, yoxsa sizdəki bu tamah var, bu tamah var, amma haqqa yox, batılı olan bu tamahızın vasitəsilə yoxsa gedib harasa çıxmaq istəyirsiniz. Bunların heç biri sizi həqiqətə və səadətə aparıb çıxartmayacaq və mən də sizdən məyus olmuşam. Və sallallahu əla səyyidina və nəbiyyina və aləhi tahirin.